Verilişin sponsorları: Ruski Vkus, Kızıl Kuyu Limonatları, Patron Günəbaxan Tumları. Bu da bizim doğma Bakımızdan 750 km aralığında yerleşen Batabatı, Duzdağı, Badamlısı, qonaqpərvər əhalisi və gəzməli görməli yerleriyle məşhur olan doğma Naxçıvanımız. Qəhrəmanlarımız Şəmi və Şöşünün bu dəfəki sərgüzəşləri Muxtar Respublikada baş verəcək. İstirahət adıyla bura gələn xalı oğulların başına görün nələr gələcək. Ala, bir yana da, bir yana da belensin atonda. Kardeş. Ala, ala, bir yana da seni, bir yana da seni. Ne edirəm mən şəkili, ay şöyle. Bir yana selfie naz. Bir yana selfie naz. Gel bura görüm, gel bura görüm, gel bura görüm. Düzelt, yine giz giz kostümleri. Hardan tapırsan sen bu Vasif Məhərrəmlinin kostümlerini? Yok, bu adım Vasif'e gelin de giydim. Eşitsin mi? Çöşü, bir haftadır, mənə diqqətlə qulaq as, bir haftadır, mən küçələrdəyəm. Bir haftadır Irak, İran, Suriya, Küveyt, nə bilmə, daha ölkə qalmadı, sən gəzdirdin məni bir dənə bu köhnə maşından ki, səni aparıram Antalya. Hani Antalya? Mən bir həftədir çinmirəm, yuyunmuram, dişlərimi sürtmirəm. Bir həftədir mən çöllərdəyəm, çöllərdə. Yol uzaqdır, nəyə qarım mən, ay kişi? Neynirsən Antalyanı, gül kimi, Naxçıvan. Gəl bax, getdin Antalya, düşdün Antalyaya. Bütün hamısı turistler, dillerini bilmirsən. Göz kaç eləyirsən kızlara, Ukraynalı, Brandinkalara. Ona da patxot vermir. Qalırsan deyil. Onu özür bilərəm. Öyle şeyleri görüşmə, yaxşı. Orada rahatlıqdır. İstidən qıvrıla qıvrıla yata bilmirsən. Mən sənə deyim Naxçıvan. Yayı yay, qışı qış. Göycə alçası, ay kişi. Hələ bayaq gələndə, o provokatorda, o telefonda baxırdım. Nədə? Provokatorda. Navigator, şöşü, navigator. Hele ne öldür, navigator. Navigatorda baktım, burada bir tane ada var, ay kişi. Üzür. Özüm ölüm, onun üstünde bir tane geçek. Şekil, Instagram, Instagram. Şöşü, bak, hemşe deyirəm senin bu sözlerine aldanmayacağım. Ama yeniden de bak, bu şirin dilin var ha sende. O şirin diline aldanıp gelmişim yeniden bura. Yani, burada sen, təbiyyətin qoynunda elə dincələsən. Ama gelecek de buradan Antalya'ya gidecek, düzdür. Hem de ona bakarım. Bakarız yok, kartta bize ne kadar pul var? Kartta, tüm var yok mu yığmışam, ora. Onun adını içerdi, çok güzel. Yenirdin bu atel, maketin, bahçılık atelleri. Bir kimi kalırdık da yaşayırdık da maşında. Pul neden oturduk, her izlemekten ötürü. Gül kimi, bu elə belə ateldir ki.
Rovna 9 ulduz oteldir. Ay yaxşı da az başa dalı. 9 ulduz otel olur şey. Şəmi bax sən öl, mən ölüm 9 ulduz oteldir. Özdə hər mərtəbəsində tualeti, hamamı. Bax. Liftdən çıxırsan baseyn, istəyirsən gitsin. Nə danışırsan? Eşitməm, sən təbrik ol. Ölürsən də bu yalandan sənə vurmaqları. Get, get, sənə bilirəm. Ümid olmasan məndəki karta, nədir nədir Şəminin kartında pul var. Qapı sözünə. Onu yerə gətirirsən məni bahalasın sənə. Salam olsun. Salam olsun. Gəl otur burada, yeni qolunu qısını sındıracaqsan. Keçin dəfə kimi, gəlin də Naxçıvanın ortasında semaşqı axtar. Gəl bura şöşü. İdman eləmək lazımdır, səhər durdun idman. İdman. Qoy sən gəliyim, zaftırka qəşək bizə bir dənə zaftırka. İdmanı elə elə elə, sonra axırda otur ye iç, təzdəndən kökər. Alo, salam Mələk xanım. VIP lüks otağa deməl miyinizsiniz? İki dənə tiyəl əhli yupi doldurursunuz. Yupi yoxdur. Onda girişdəni yağda qızardırsınız, üstəkidən də yumurta vurursunuz, qəşək göndərin. O da yoxdur. Onda belə eləyin də, səhər-səhərdir, yüngül. Qəşək dana dırnağından bizə xaş, gün ortaya da umat. Bu nə tanat əldə, o yoxdur, bu yoxdur. Belə kırılar 9 ulduz. Nə deyirəm, deyirsən yoxdur. Yoxdur, yoxdur. Allah barmış, bunu dinləsən bilər. Alo. Mən çox üzr istəyirəm xanım. Biraz yol gəlmişik, bir həftədir yollardayıq. Sürücümdür, biraz streslidir. Deməli bizim otağa zəhmət olmasa 2 ədəd mojito. Bəli, alkoqolsuz. Ondan sonra steak var sizdə, steak. Orta qızarılmış steak. Daha sonra isə şöşü. Başqa kokteyllərdən zaten rəyin nə istəyir? Bir də ki, sveji vujitı sok. Çiçiklər niyə zəqaz edirsən? Oldu, oldu. Neçə dəqiqə gələr xanım? Bir dəqiqə özür istəyirəm. Kimdir? Hədi gəl görə. Yapıldılar qardaşlar. Bu kim? Geldi, geldi, sağ ol. Kimləri görürəm, mən gör kimlərə qulluq edirəm. Biz sən əlindən hara qaçaq? Burada da sən. Bu sürpriz. Gəlmişik istirahətə bura. Sən burada nə edirsən? Eyni, Ayşəm, nə edirsən? Dayı qutardı bir daha bilir. Qısaq söhbətdə. Dayı, dayı, qısaq söhbətlərdən dayı qutardım. Hala o pulda qazanan da. Bax, xoruz aftan zəng edir. Çiçək namı. Arıq yoxdur çiçək. O zəng edir, götürmürəm. Hala üçün, sən hala, halallı hara gicic danışırsan sən bura, sən. Bilirsən nəsən, 100% kimsə göndərim, aqsaqqal zat göndərir ki, ged onlara nəzarət elə orda. Ya, sən bilirsən, yeməyə. İş, pul. Bizə nə gətirmirsən yeməyə? Pul, pul, hələ ki. Sizdə bir sən nə pişdirir, hə? Nə? Lüt dolma, lüm lüt. Lüt nə? Lüt dolma. Lüt nə? Lüt dolma. Lüt dolma. Daxçıvan dolma. Bir sən nə? Bəh, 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 yaxşı yatmadı işte, özdə sən içəridə olmalıydın axı, bu yaxınlarda bizim uşaqlar dedilər ki, bu şirini tutub basıblar içəri Şamakıda, götürüb şor, götürüb şorun içəri ay köşü, xaç xaç qatıb, nə qatıb, nə qatıb, ki bu, buyurun. Sən nəymiş sən, Yadda aşıqamız olub. Biz 200 nəfər mütəşəkkil cinayətkarlarıq idi. 200 nəfər idi. Komanda olur ya. 200 nəfərdən birinci məni tutdular, birinci. Dedilər ki, səni döyüb salacaq türməyə. Məni ya, məni dərsindən beşə baxır. Əmi sənə bilməz. Məni. Qoy pəncərinci minə. Sən söhbət. Məni deyirdi bundan aldım, deyirdi. Yələr bir harbla. Getdir onları tutdular. Mənə qaçdım gəldim. Gidim ama ben cinsən, uzun qulaq, dəriyən. Sən də bilirsən nələr var. Hamısını koymuşsan bagaja. Hamısını. Sən Mənə bax, siz bura niyə gəlmişsiniz? Sən də bana, siz bana vaxtınız olmalı. Bax, bu var ha, bu. Əzlaf gədər. Bu dedi ki, Ayşəmim, min maşına, benzin mənlik, yer tutmək mənlik, posta pul götür özündən, o kartını götür, gedək Antalya'da istirahat elə, dedi mənə şöşüb. Pul var buna, gəl, turaq, bəlkə samolyotdan gedək, dedi, yox, bunun ləzzəti maşınla getməkdir. Bir həftədir, bax, bu əclav məni gəzdirir. Suriya, İran, İraq, bütün ərəb ölkələrini gəzmişik, bütün nə bilmə, hər yeri gəzmişik, axıra gətirib Naxçıvan çıxarıb ki, ala, ye, istirahat buymuş. Eliyin, bilmirik bu Naxçıvan. Eliyin, burada da var gözəl yerlər, istirahat eliyin. Amma gəlmişsiniz bura, pul qazanmalı. Biznes, burada bir sədələr var, pul qazanmaq. Görürsən, Şəmi, mən deyəndə inanmırdım. Burada var, avtomobil zavodu, çörək zavodu, ferma. Biz səndələr girişin, düzüm qoşum, sizə hamısı dost danışıldı. Düzüm qoşum, axtadır yoxdur. Hamısını danışıb, pul qazanın, ona gedin qabağa da. Şəhəyə? Gələk, hələ gəlmişcəm, pul qazanın. Şəhəyə, mən gəlmişəm, istirahət adıyla çıxmışıq Bakıdan.
İsrail'e dinan çıkmayacak bir şey yok. Sen beni... İş mi iş, boş şeyler. Dur. Ben size kardeşlik edeyim. Ha dur da bildiğin. Bir tane ne var mı yok? Ha dur. Merhaba, bir tane mesajda şuna tamam. Sen söz yakışırsan. Bir tane mesajda ve işeme ne var mı yok? Pul aşağıdayım. Sen gel lan. Bas bana. Dur bas bana. Dur bas bana. Dur bas bana. Dur gelmiş dur ha tamam ya. Ya da onun adama seyir gel ha. Ha o türücü ya da burada ele bele gelmiyor. Ben seyahat yerinde ki Nakçıvan'da pul var. Sen bana inanmırdın. Ha burası sanayi obyektler var. Ha burada sen pul kazanmak olar. Şey mi pul? Şöyle biz pul kazanmak için yok pul kazanmak için gelmişik buraya. Yadında sakla. Ha yolla gelirsen kabağıma pul çıkıp götürmüyor. Ha yendim giyiş meselelerini çekiliyor. Ay gündü başını tükürüyor. Bir tane kaneçtim bir tane de burada bir biznes. Sonra gideyim ben de burnumunuzu görünüyor. Şami, dur yemekten de yiyek gidin. Harda doğmuşam, orada da kalasıyam. Ben fahr edirəm ki, Naxçıvan balasıyam. Harda doğmuşam, orada da kalasıyam. Ben fahr edirəm ki, Naxçıvan balasıyam. Naxçıvan avtomobil zavodu. Bəs buradır da, eşitməmisiniz? Özə bu maşınlar bu dəqiqə bir sənəcə gedir, parta-partdan su kimi, hə? O söz var idi, 100 sürmə 100 yaşa. Hələ 100 sür, hələ 100 də yaşa da. Hə, budur. Qulaq as, bana yol gedirsən, hə? Yağışlı havada sürüşkən, təpənin üstündən kesirsən, hansı parası gözündə, hə? Sürüşüb düşürsən çayın içinə. Nə olursan, boğulub ölməlisən, hə? Ha, bir bagaja da bir 3-4 tağa satırım, balaq da düşürlər. Boğulub ölməlisən, tam ölməmək üçün neynirsən? Nəyi var, avtopaduşka var? Yox. At özündən çıxardırsan, bayraq. Ayaq altları. Üzə-üzə, ayaq altları. Üzə-üzə, aram-aram gelib çatsan mənzilə. Gülüşün, himdidən, bugündən gülüşün. Onlar qalsın bir qırağa, cəhənnəm. Qiymətləri çox xoşuma gəldi. Şöyle, çox yaxşı, çox. Xoşuma gəldi, bax, materiyal zat. Özdə o YouTube'da video var ya, Ərəb şeyxi. Qızın başına pul tökürək, çılılar. Ay, sağ ol. Hə, eşitmişəm, YouTube'da özüm şəxsən görmüşəm. O qıza bu maşından hədiyə etdilər. Nə yaxşı? Bunu da, bu maşından. Özdə buranın böyüyü, mənim xalam oğludur. Eşitməz, adı Hi-ha-ho. Yaxşı, ona birazdan da danışarıq, sən narahat olma. Ana, uzatmıyum, gəl çağırın, bu deyə kontrakt bağlı olur. Aral dur, görüm, eşitirsən mi? Bəlkə bundan danışaq Almaniyaya, oradan tapa taraf buraxaq geçsin. Bak, orada mən bağlıma batıq, geçək maşından, bura Almaniyaya bu maşından tapa. Amma ondan əvvəl sən bir dənə bunu test drive elə, bax, sür elə, baxma da, indi bunun danışdıqları başqa şey ola bilər, gördüklərimiz başqa şey ola bilər. Sən özün... Yox, sürsün, salsın suya, fırsın divara. Yaxşı, tez drive eləyirsən, sürürsən maşını, biraz ora bura, iki təkər zat qaldır eləyir, rutsun o zat dartılır. Gör, bu maşın standartlara uyğundursa, mən bu dəqiqə zəng eləyim, Almaniyada Angela Marker var mənim. Kim dostumdur, bir dəqiqə. Angela! İçtin, axtın, şoiz. Fantastik, fantastik. Yule, hartis, anicin, fısın, honiqiz, ayls. Almaniyada. Jil, falik, fanik, nali, hər. Haa, nazli fanik. Fantastik, fantastik. Okey. Şöyle, problem yoktu, heç bir problem yoktu. Deyir, Almanya əslində heç bir maşın gətirə bilməz, çünki orada özlərinin monopoliyası var. Evet. Amma sizə mən danışacağım, hər bir şey həll eləyəcəm. Sizin həmin o Naxçıvanın bıraxdığı maşınların biz Almanya'da satışaq bıraxdıq. Şudur. Amma ondan əvvəl şöyle. Bir dənə test drive eləyəcəm. Ana, mənə inan. O yan bu yan olar, kontrakt, mantrak imzalayarıq, bax sonra işimiz düz gəlir. O yan bu yan, vur, cip, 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 divar, ha, bunlar getdilər. Sənin haqqısab oyanmayan mənim faizim çatmalıdır ya. Başa düşdün yaxşı? Hə? Yaxşı. Yaxşı. Hələ yarandan da yaxşı deyirsən mənə. Bütün faizlər nə var? Ham
hamısı danışdığımız kimi ha. Ondan 5-5-2. Söv, razılaşdın, tabi getdün. Getdün, ey getdün, daba. Bir sən nələr qazandıysan məndən nələr. Bana kurat edəcəm səni. Xəbərin yox, qay gəl. Hə, gəlmək var Şəhmət. Gəl, gəl görüm, gəl görüm. Şəhməlim, salam. Salam eləyik. Şəhməlim, bu ruski vküs var, ha? Aha. O qədər tatlıdır ki, bütün hamı ondan zakaz edir. Yaxşı, görək, aşırı ilə şəhşi, bu işçilər zatları nəzarət edirsən sən? Bəli, hamısını... Oğurluq zat hər şey yığışdırılıb. O maaşımı kəsəndən sonra füsurcu, hər yerə kompüter qoşmuşam, kamera var, çəkir. Ay, sol, bu mal göndərmişdik, nəzarət edirsən sən ora? Bəli, yazmışam, hamısı buradadır. Ölkələrin adlarını hamısını qeyd eləmişsən. Yeni Zelandiya, var orada? Yeni Zelandiya bir quş. Kamboca. Ayvalar. Cəbəlli Tarix Boğazı. Bey. Monako. Bo. Havay adaları. Birdəki Karlovu varı. Ha varı? Karlovu varı. Ho. Ay sağ ol. Deməli Servilat, Krakovski, Dubitilski, Doktorski, Sasikalardan hər şeydə, hər şey qaydasındadır. Bəli, bəli, bəli. 7 tır hərəsinə necə lazımdır yollamış. Ay sağ ol. Birdəki o Gürcüstan demişdim, Tiflis. Aydı. Yadımdan çıxdı. O axırıncı dəfə biz şey. Hə, nə yadımdan çıxdı? Keçən həftə müqavilə bağlamışam mən. Bu dəfə indi sən al. Da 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 Qamarcova, Qamarcova Georgi. Ora qara qara. Ay ay Georgi, səni qay qaçı vara. Qaragat, qaragat. Ya, okey, okey. Şöşü. Gözləyirlər, gözləyirlər. Tez minirsən tırın birinə, qalan tırlarda dalınca. Yaxşı. Tiflisdən mənə zəng edirsən ki, Şəmi çatdım. Gözləyirlər, ay, bütün Gürcüstan xalqı səni gözləyir orada. Tez ol. Sponsor: Ruski vkus. Aslan, aslan. Geldim, geldim aksakal. Nə qulluq, bana türbədür yeməklər, tikə, lülə, qırmızı ağız qanat qızartması, nə bilim ala, doğa, moğa, hər şey, nə istəyir, milçey, nə? Nə milçey, başın xarabdır, abeydə gəlmişəm, giz-gizdən açısan, mənə dana bastırması. Dana, hə? Kənd solpası. Kənd solpası. Nə bilim, xeyri yeməklər, bir də... Döyüşə, toyuqlar tut oradan, hə, diri-diri, hə? Bir də içməli, o vaxtı belə tatlı şirin sular olurdu, limonat, belə tatlı, qırmızı... Bax, sən istədin, bax, qızıl quyu, bəh, bəh, o vaxtı barbariz, tərxun, duşes, nə bilim, aladay, nələr? Bax, giz-giz kraskalı sular olmasın. Bizdə qatxı yoxdur, tərtəmiz, gətirirəm, bu neyqi, bax, köynəklərin yadıma çıxdı, köynə günlər, ey, mərt, mərt, ey, o vaxta. Soyuq, barbariz. Bəh, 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 limonat, nə limonat? Dali, dali. Bəh, bəh, səhərindən, Bəli, bəli. Vur, ey, vur, aqsaqqal, vur, geçsin. Sağ, sağ ol. Vur, geçsin. Sən, nə lazım olsun, bir dəyəməli sənə buradayam. Sponsor: Qızılquyu Limonadları. Nədərdə vəcə, Şöşə? Biz Semişkadan çox hədiyə zat paylayırıq. Tostoran zat, pahalı hədiyə. Həyli olmalıdır da, uduşdu Semişkalar, həyli olmalıdır. Uduşdu. Bu nədir? Hə, ver, ver, bunu telefonu ver, hə, zəng eləmişdin sən bayaq. Telefonu ver, qardaşım. Hala, qardaş, xeyirli olsun, nömrə qədək üstündə. Sağ ol, sağ ol. Hala, bunu qoy qırağa kuponu. Şöşü. Bu kimdir, hə? Vay, ət çəkən maşın. Ver, qardaşın ət çəkən maşını da ver. Xeyirli olsun. Təbrik edirəm, patron tumundan ət çəkən maşın. Yaxşı, hə, yaxşı, nə olur, hə? Elə bir televizora da çəkirsən sən. Bu nə kör olur, hə, ham elə olur. Gəldi, çıxdım. Aşəndiklər, mən sizdən hədiyə almışam. Mənim hədiyəmi verin. Tostoran, tostoran, bahalı tostoran. Hə, bunu özün evdə düzəltmirsən, kompüterinə. Üç qaynan yazı qara tostoran, sən ülkədə saxtoran olaraq verir. Patron da, patrondan da tostoran çıxır. Hə, üç qaynan bura yazmışsan, tostoran. Yaxşı eləmişəm. Soran yazmışsan, soran. Yaxşı eləmişəm, mənim tostoranımı verin. Soranımı, tostoran. Hə, hara verirsən, çocuk başı qal. Hə, bax, qıran adam döyür. Hə, bahalı tostorandır, sən onu... Mənim ona buna verilir, 24 ülkə. Ay, şöşü, ay, ay, nə olsa demagog şeydir, ona tostoran verərlər. Ay, qayıtsın da, sən də bir dənə tostorandan bizə nə olacaq, dolu hədiyyət, otur ki. Sponsor: Patron Günəbaxan Tumları. Səs ver, madin tapana səs ver, qaz ver. Qaqa surəti qaldır, səs ver. Madin tapama, səs ver, qaz ver. Ala surəti artır, səs ver. Madin tapama, səs ver, qaz ver. Qaqa surəti qaldır. Səs ver, madin tapama, səs ver, qaz ver. Ala surəti artır, surəti artır. Ay, ay, ay,
Yine de harada getirmişsin beni bu istidi, ay çöşü. Bahçıvanda duzdağ, eşitmemişsin. Ne duzdağ, ee? Bahçıvanda duzdağ, malicevi yer de bura. Bak, elə bil ki getmişsin Antalya'ya, zagar eləməmişsin. He, sonra. Elə bil, bak, getmişsin o Fransıya. Eiffel Gülləsinin yanında şəkil çəkdirməmişsin. Bak. Dubai'ye getmişsin, elə bil, bu ərəblərlə bir dənə qəşək alver eləməmişsin. Bak, nə danışırsan? Bura malicevi yer de, bütün hamdan. Dünya gəlir, bura, dünya. Bo, gedək qəşə bir masajdan zaddan elətdirək özünüzün. Nə masaj, ağzımda duz dağı deyirəm, 1200 metr dərinlikdə. Ruh, nəfəs, dişin ağarması, kör bağırsaq, qara bağırsaq, ürək, ciyər, qabırqa, hamısının müalicəsi. Bo, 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 elə danışdın, elə bir ölürük biz, salam əleyküm. Doktor, çox sağ olun, mən sizdən çox razıyam. Mən özümü çox gözəl hiss edirəm. Yaxşısan? Bəli, çox yaxşı. Əlindən nəfəs al. Başda. Çox sağ ol. Mən hər nəfəs aldıqca bir il cavanlaşıram. Çox sağ ol. Sən gedə bilərsən, mən öz istirahətimi eləyim. Sağ ol. Çox sağ ol. Mən çox xoşbəxtəm. Ürəyim istəyən adamlar heç kim yox. Sakitçilik. Bax, hiss. Bax, gizli dəlidir. Özündə danışır. Özündə söhbət edir. Sakit, danışır. Sakit. Nə də? Nə istəyirsiniz? Bəsdirində. Bax, sizin əlinizdən 200 metr yerin dibinə girmişəm ki, bəlkə burada gəlib mənə tapmadın. Əsəbləş, boş. Aqsaqqa, boş gördün. Rahatçılıq olan kimi, hə. Nə qar? Aqsaqqa, yekə kişisən, hə. Girmişsən 1200 metr yerin altına. Elə şöşülə şəmiyə denən, 2 metr belə yer qaldıq, bastıraq da sənə. Bir dəfə oxum qutarıq. Bir dəfə öz eləmişdin, yadında da bastırmışdın. O arzunuz ürəyinizdə qalacaq. Aqsaqqa, bax, gəlib burada malicə alıram. Bak, bu duzdan nəfəs alıram, sonra burdan gedəcəm masallıya, isti suya, orada şey alacam, nədir o, malca alacam, gedəcəm naftalara, palçıq varnasına, olacam 25 yaşında qanı qaynayan krasavçik oğlan. Yəcək kişi sənə, axsaq bak, sənin yaşına yarasmaz, ay kişi, o yəndə eşitmişik ki, getmişsən baseynin qırağında, o Züleyka Axçurnə demsən ki, gəl selfinans çəkdirək, öz gözündə oğlanlara baxıb, qız da şapalaqla vurub biyabr olacaq. Gəlib qapıraya hamısınlar. Ondan çəkdirməyəcəm, kim çəkdirəcək bəs? Elə mənim əsr o yaşımdır. Özü də o Axçurna gəldi, sonra məndən üzr istədi, nömrəsinin zadında verdi mənə ki, pazvoniş, bəs... Yaxşıdan sən də, köşünü keçirsən, bazır bağlamasına qal. Bəli. İstəyirsən tam polnu, full paket müalicə alasan burada, qəşəng belə dumbur kimi olan eləsən. Bizdən heç nə qalır. Yox, məsləhət burada sənə, biz cavan məsləhətdir, sənə bu oğlun yaşındayıq biz. Bəli, buyur. Sənə bir dənə qaşıq verəcəyik, qaşıq. Sən indi duzsuz adam olduğun üçün, arada buradan qaşıqlar ye, qaşıqlar. Siz gəlməmiş, gül kimi nastroyinim var idi. Özümü xoşbəxt hiss eləyirdim. Haradan gəldiniz? Bilə bilə, haradan gəlin tapırsınız məni? Biz tapdırıq, sən sırtıq kimi çıxırsan qabağımıza. Sən yaşından hamısın gəldik, o dünyadadır. Sən orada yazılıq, ne pirişor, ne pirişor. Sizin burada nə işiniz var? Aqsaqqa, sən burada nə qayırsan? Nə edirsən? İstirahət Allah, malicə olun. Ay, sağ ol. Biz də gəlmişik bura istirahət eləməyə, malicə eləməyə. Sən burada otur, öz istirahətini elə, biz də şöşünə gedirik, öz orada malicəmizi alın. Bu bizə imkan verəcək. Qələt edir, bu kim ya? Başım şişti, başım şişti, sakin. Sizin bu dəqiqə eşşək kimi işləyən yaşınızdır. Sizin malicə yaşınızdır, istirahət yaşınızdır, taylarınız binalar tikir. Çörək zavodu işlədir, badamlı zavodu işlədir. Nə bilim, betonu meşal qalır, arendaya verir. Gəl, istirahat. Nə istirahatə? Mən sənin yaşında bütün SSR-yə atmışdım. SSR-i mənə axtarırdı. Get, get, axsaqqal deyirdilər mənə. Nədən axsaqqal? Eşdirsən Ayşəmi, bundan biz heç vaxtı yaxşı bir şey işmədik, ancaq bəd-bəd danışır. Elə cavan vaxtı gəlib remont elətdirirsən də. Sən nə danışırsan, köşü, gidin bizdə istirahatimizi, nə boş-boş danışırsan. Dur, dur. Çıxın gedin, xayş eləm. Burada olmayın, buradan çıxın gedin, sizdən şikayət eləyəcəm. Kanistürü götürüb, siz yatanda üstünüzdə takım yandıracaq. Bu nədə, bu nədə? Dur! Gidin istirahatimizi, köşü. Eləməyin, çıxın gedin, çıxın gedin, xayş eləm, çıx. Aqsaq qal, arada. Bu duzdan üstünə tək biraz duzlu ol. Qırmızı kostümlərini da çıxar. Vasif Məhərrəmli kimi giz-giz şeylər geyinir. Duzlu zadda tökür. Yox, duz malicəlidir. Duzlu üstümə. Gəl, gəl, gəl. Haradan giz-giz adamlar hər yerdə var da, hər yerdə. Mənim əslində bütün bu işlər, hər şey xoşuma gəlir. Digər ki, biz bu işlərimizi qurandan sonra
ne kadar bizim qara-qura işlerimiz var, onların üstünde büyük bir xət çekmeli. Bu maşiniklikti, ona bunu atmaqdı, ona bunu incitməkdi. Bu işlerden uca kurtarmalıyıq. Şu Şəmi, mən səndən razı. Bircə dənə bu axırıncı partiyanı uca uşaqlara bilet zadarmışam. O Kolumbiyada yetiştirdiğim güvertiləri Dubai'ye vursunlar. Hə, o qara-qura işler demişkin, yaxşı adına düşür. Biz o keçən dəfə şey açmışdıq. Qadın salonu adıyla Əhmədli də bir yerimiz var idi. Kafiyoz bir salon. Hə, futbol stafkaları eləyirdi o şeydə. Onun da üstündən bir böyük xət çəkirik. Ay gədə! Təman yedirmişsən, Axçıvan əkəm. Ay, səlamdan çıxdın, hə? Təman deyin, belə də yoxdur, təlakət, belə də yoxdur, hə, belə də yoxdur, hə. Hara gedirik oradan çıxırsan, hara gedirik oradan çıxırsan. Ne inirsən, bax, sən Naxçıvanda ne inirsən? Bu tipoloji hep bunu başlattı, hemen Naxçıvanlıyam da be. Hə, ne oldu, sən? Ay kişi, sən bir gün Füzulidən, sən bir gün, nə bilim, Lənkar anlasan, bir gün Astaranlasan, bir... qərarlaş da, qərarlaş. Ay kişi, mən Naxçıvandanım, nə dəqiqləşdirdim, nə dəqiqləşdir. Mən elə bir ki, Füzulidə anadan olmuşam, Füzulidə anadan olmuşam. Hə, sonra Şirvanda doğulmuşam, Şirvanda doğulmuşam. Bu, Şəmkirdə dünyaya gəlmişəm, Naxçıvanda da dünyaya göz atmışam. Nə deyirəm, Naxçıvanlıyım, mən bir yerini xarab edirəm. Doğulduğu yer hara? Hə, keçən dəfə şəxsiyyət vəsiqəsi alanda mənə dedilər ki, sən haralsan, haralsan. Mən də dəqiq bilmirdim axı, mən də dəqiq bilmirdim, hə. Ona görə deyim ki, mən dəqiq bilmirəm, dəqiqləşdirib sizə deyərəm. Onların da vaxtı yoxdur, elə bir şəxsiyyət vəsiqəmdə sual qoyublar, mənə sual qoyublar. Hə, yaxşı, giz-giz danışma, təlakət, giz-giz danışma, yaxşı. Amma mən Naxçıvanlıyam, hə, bildik. Ay, zarafat bir qırağa, sən nə edirsən burada, nə işlə məşğulsan? Bə, mən burada şeydə işləyirəm də, mənim burada qoyun-quzum var, qoyun-quzum var. Nə işləyirsən? Qoyun-quzu da, qoyun-quzu işinə baxıram, qoyun-quzu. Hə, çobansan? Hə, dənə çoban. O söz deyənmirəm, o söz deyənmirəm. Hə, fəlakət çoban. Hə, deyənəm bunu. Çobana, ver, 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 çobana sayılır. Hə. Elə bir burada çoval işləyirəm, özüm ölüm. Keçən dəfə bana dedilər çoval işləyirsən. Öldüm gülbətdən, gülbətdən ölmüşəm. Hə, ölsəydim canımı. Hə, burada elə bir çoban işləyirəm, qoyun qutu şey eləyirəm. İndi elə bir çoban idim, qoyunları şey eləyəndə oxuyanda. Azdım dana, azdım mən azdım, elə bir azdım. O da deyir ki, azanda axı gərək bir yerdə durasan ki, qoyun gəlsin, qoyun tapsın. Ona görə durmuşam burada ki, gəl məni tapsınlar. Qoyun sənsən, qoyunu sən otarırdın, yoxsa qoyunları sən otarırdın? Onu dəqiqləşdirəmədim, eşsən, biz orada elə bir danışırıq, söhbət sadə eləyirik, birbirimizi başa düşürük. Yaxşı, yaxşı, qalacaq, de görüm o işlədiyin yer, bir bazburutlu yer deyilmi? Bir qoyunu, quzusu, inəyir. Nə yerdir? Yəni qəşək samballı yerdir. O bayaq söz dedin, o nə idi? Bazburutlu! Həmən o söz deyən mənə. Hə, yəni samballı yerdir mi? Hə, samballı yerdir. Orada bir sən nə qədər, bir 1500-ə yaxın qoyun var, bir 2000-ə yaxın inək var, 3 dənə nə bilim, xalat bir də mənəm, başqa heç kim yoxdur. Hə, nə danışırsan? Bəlkə danışaq gedək oyundu. Hə, müdürün adın var orada? Normal adamlar vardı orada işləyirlər. Normal adamlar var, hə. Hə, hə, hə. Danış gəlmişkən elə qaqıra gedək o şeydir. Bəlkə gedək bir baxaq görək nələr var. Apar bizi gedək oraya, tanıyırsan yolu. Gedək yox, mən tanımıram, siz tanıyırsınız. Hə, sənin işlədiyin yerdir, tut. Sən nə tərdin, başa salında, indi siz qohumlarsınız da. Bu, həmişə gətirirəm qoyunları otladıram, eləyirəm. Sonra sağ olsun, qoyunlar düşür qabağa, yolu göstərdi ama. İndi azmışam axı mən qoyunlar yoxdur, ona görə yol tanımıram. Sen de koyun sana. Hey, gel, gel, gel. Gel, gel, gel. Şaşı da şaşı, Şami da Şami. Fəlakət fəlakət edir, sizə hər kəs diqqət edir, kim baxırsa ləzzət edir. Şöşüdü şöşü, şəmidi şəmi. Şöşüdü şöşü, şəmidi şəmi. Baxan adama ləzzət edir, şaşıdı şaşı. Şöşüdü şöşü, şəmidi şəmi. Maşallah. Gəl, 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 tanış olun. Bax, bunlar eşsən qulaq at. Bax, bunlar inəklərdir. Nələr, tanış olun. Bax, bu Şəmidir. Bu qırmızı gələdə şöşüdür. Bax, bu şöşüdür. Bu şöşüdür. Tanış olun, tanış olun. Mən elə verirəm ki, şöşü, bu yalandan bizim başımızı aladı, faraz aparacaq. Bu əməlli başlı biznes sat qurub. Mən sana deyirəm, mən neçəyizdir bu işlər məşğul. Hay qala kəl. Bu nətər oldu, sən gördün bu biznesə. Sən hara, bura hara. Sən... O gün ona yeməyin az vermişdim. O məndən yığıb da, o məndən yığıb, başa düşsən. O məndən səhətən məzələrdir. Eşsən, qulaq atma. Bu inəklər, bu inəklər, şöşü, səni tərifləmək kimi olmasın, tərifləmək kimi olmasın da. Səndən yaxşı yaşayırlar, denə niyə? Elə görürəm, topmuş, mopmuş. Hə, bu inəklərə, bu inəklərə.
Deməli burada hər bir şərait yaratmışıq. Qardaş, Wi-Fi var, interneti var. Facebook-a girirlər, Facebook-a girirlər. İnəklər? Hə, hə. Sonra o günü inək gəlib mənə deyir ki, mən kimin inəyində nə isəyəm? Bizə şey açmırsan, Instagram-da şey açmırsan. Instagram-da. Sən öl hərəsinə bir dənə Instagram açdım. Hə. Instagram var. Bütün günü girib bir-birinə like elir, ona like elir, ona like elir. Məqsəd də odur ki, eşsən, məqsədləri də odur ki, görək ən çox kim like toplasa, demişəm bunlara, anlatmışam bu like-ı, anlatmışam ki, ən çox like hansınız toplasa, sizə buzoy deyəcəyik də, elə bir Buran şefi siz olasınız. Buran şefi olacaq. Sonra bu ağ inəklərlə, qara inəklər həftənin axırında burada stadionumuz var, futbol zad oynayırlar, futbol zad oynayırlar, kapıda da özüm dururlar. Eşdəcə, kapıda da özüm dururlar, kapıda özüm Kim iləklərdir? Bunların yağı, südü, deyirəm, elə gəlmişkən bu bizneslərə girişmişkən. Bunun yağından vururuq Piramon New Zealand'ya. New Zealand'ya arada, hə? Orada yağ bilirsən nə gedir. Hamı nəsə o yağla bağlı oradan danışır. Nə danışırsan? Bıraq üç tür New Zealand'ya yağ. Orada özdə yağ, yağ kimi gedir. Bax, sən özün özümün. Çatdıra bilməyəcəyik. Bu boyda işin altına giririk, çatdıra bilməyəcəyik. Temboli bizim əlimizdə pul var. Nə qayırsan, nə inirsən sən bu girdiğin bizneslərə gedir. Qalar misalı var, pul gətirək. Qabağıma çıxdı götür. Eşdirsən, bayaq yadından çıxdı. Deyim, bu inəklər yoxdur, bu inəklər. Bu inəklərin fərqliliyi çoxdur, bu inəklərin fərqliliyi çoxdur. Bu adamlardan da yaxşıdır, soruş niyə? Bu inəklər sağ hünyəyə gətirirlər, onu böyüdürlər, başa çatdır. Day, adamlar kimi götürüb çölə zan atmırlar, heç küçüyə zan atmırlar. Böyüdürlər. Keçən dəfə burada bir inək var, burada bir inək var. Çox qozadlar, yaşlıdır, bir 90-100 yaşı olardır, 90-100 yaşı. Uzanıb orada yatırdı, mən elə çubuqla gəldim, belə vurdum, gəl, dur, ged oyana. Mənə deyir ki, gəl otur qabağında, səninlə söhbət eləyəcək. Hə, utanmırsan, deyir, sənin dədənlə yaşdan, mən səni deyir, dədəyi görmüşəm, nənəyi görmüşəm, atam bıçağın içində deyir, mənə çubuq vursan, deyir. Yaxşı, yaxşı, inanırsan, səhərə kimi ağlamışam, üzr istədim, elədim. Orada bir dənəsi var, paçan inək var, onu göndərdim, üzr istətdirdim, elədim. Hə, yaxşı, dur, biz danışma burdan. Buranın inəkləri, başqa tür inəklərdir, buranın inəkləri. Maaş nə qədər alırsan, inəklərlə bir yerdə. İnanırsan, adam var ki, burada inəklə mafiyyət qoymur. İnanırsan. Ha, belədir. Şəhər bunun başı qara. Eşitsən, o müdürlər ilə danış, gedir. Müdürlə danış, kontraktçı. Hə, kalaçı. Müdür haldadır, müdür haldadır. Müdür mənəm, nənə müdür mənəm. Hə, o demir, ye böyük, səndən böyük kimdir? Müdür, hə, gedir, burada elə sağa get görəsən. Hə, git gəl. Əbə əməli başda zavoduymuş, hə? Dəh, oğlanlar çevir olub, ay qardaş, sörəyə qazanırlar, bir sən milyonlar, hə? Bir dənə sörəyə yerə bax. Bir dəyə bax, bunu ki? On bildiyə, sənin burada marağın nədə axı, düşmüşsən ortalığa. Əla, mənim marağım başqa deyə ortalığa nəyə götürmüşəm ki, mən sörəyə verən insanam, ay şoşu. Sörəyə ver, buna bax, önce baxı. Ay, sörəyə diz üstündə olan. Gönəcə baxın mənə, hə? Sən haçandan sörəyə verən olmuşsan, hə? Maşın, sənin burada xeyir... Bərəkət! Sənin burada çörəyin olmasa, xeyrin olmasa, sən bizi bura gətirib belə şirin dilimə basmazsan, ne şirin? Bir gəlmiş yüz danışaq var, nə danışaq? Hə? Bu belə 30 qəpik. Aha, 30. Necə? 30 qəpik. Hə, 30 qəpik elə mağazin dostu. Hə, qulaq asla, sizdə başqadır bu. Sizə bir 25-dən danışaraq. 25 qəpik. 25, amma paylaşın, dünya, oyan, buyan, bütün dünya, hə? Səni? Nə qədər ölkə var, çörəyə ehtiyac olanda? Bəlkə deyirəm, o Qazaxstanda bizim tanışlarımız vardı. Bəlkə Qazaxstana bırak. Şey, Qırğınbay. Qırğınbay. Ha bir sən gələ soruş gör nə var. Özü bu dəqiqə orada Qazaxstanda qıtlıqdır deyir, unza tapılmır. Sən bizə gələ biz danış da. Burada şoşu deyirəm ki, sən sevir olduq isən. Pul var? O öz bilər ki, dağında olsun. Çörək ala bilər yağ, çörək. Hadi. O Qırğınbay zor qorxuncum. Qoz gördün sən qardaş. Ha şoşu salam gəl. Şoşu salam qorxar barın. Ha. Qırğınbay. Düşərə çörək mərəzinə bərəkət vurur. Ha? Çək çək. Ha digər. Jübər qarıdı bədə bu. 40 qəpik, 40 qəpik. Ha? Jörgərmədən, jörgərmədən.
Jarhar mənə qarəsələ belə. Sarahat. Təəssüf, problem yoxdur. Deyir hamıya salam göndər, hər şey yaxşıdır. Bu dəqiqə burada deyir qıtlıqdır. Gəlsəz monopoliya sizdikdir. Sözənə 10 tır quraq günə oldu. Bir ara insana bu həyatda nə gəlir? Nə gəlir? Yaxşılıq pisdir. Çörəyi ver ki yaxşılıq qalsın. Gətir, gətir sən o müdürü gətir biz söhbətimizi eləyək. Gəl bir dəfə qoy şey bunlara. Atalar sözü var, çörək qazanmaq lazımdır. Şöşü, mənə elə gəlir ki bunun burada nəsə xeyri var. Bu elə bir adamdır ki tanıyıram da bu uşaqlarda. Bunun xeyri olmasa bu ortalığa düşməz. Ay şöşü. Müdürlə özümüz qollayandan sonra bu kimdir? Gəl. Atandı özü. Hə? Oran bir fəsad, fəsad getdi. Dur. Sən başın mən Şəmi ilə Şuşu ilə danışdın. Belə indi 25 dön. Sən 15-dən verir. Sən də qazan da. Niyə lırt? Bana niyə lırt? Hə, niyə? Səhv eləmir. Sörəyə qazanın da atam da atdan deyil. Mən sənə çox eləmişəm. Məni padıqadət eləmə. Davran. Bəli, gəl. Bəli, mənə yoxdun da mən nə deyim? Yandırmaz mı? Hə? Sövə getdi. Atdan deyil. Bax, birdən ağzından sözlər çıxar ha. Sopayı işləyirik. Getdi atdan deyil. Ay Şəmi. Yatar da dincələ bilirsən. Dincələ bilirsən. Mənim də o. Ay kişi. Bu nə də? Bu nə sokuydu? Eşdirsən. Bu kontrakt bağladığımız insanlar hamısı gəlir. Va. Yığılıblar, tökülüblər, hamısı atılıb. Mən alırsın. Bəh, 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 bəh. Şöşü. Onların hamısını yığırsan bir yerə. Deyirsən ki, biraz mənə belə sambalı təqdim edirsən də. Bitti. Ay sağ ol. Belə axranalarla, zadla, beş məkan. Biraz sambalı olsun. Bütün hər bir şeydə o haqqı hesabı. Ondan sonra pulu, zadı, hər bir şeyi özüm həll eləyəcəm. Onu tik tik eləyir. Hər oğlun işi deyir ki, burdan Almanyaya maşın vursun, Gürcüstana nə bilim qazirovunu su vursun, sonra Yeni Zelandiyaya yağ vursun, ət vursun. Bunu biz elədiyə. Deyirəm ki, bəli, bizim bu işimiz uğurlu olacaq, yaxşı olacaq, qəşəng olacaq. O şey eləyənlər, nədir o, qol çəkənlər, hamısı burdadır da. Hamısı konferens zalında demişəm otursunlar. Ay sağ ol, qoy biraz gözləsinlər, biraz gec gedək ki, samballı alınsınlar. Yəni, Şəmi müəllimi gözləsinlər. Eşdirsən, Antalya üçün burnumuzu göynüyor. Onlardan otururuq, o haqq hesabı, aha, kartda nədir o? Kart şiddətdən o, otaqdadır. Deyəm, fəlakətə qoy zəngiləyəm. Zəngilə fəlakətə denən ki, o kartda gətirsin. Kartı gətirsin, bunların pulunu verək. Aha. Rahat gedək dincələk. Ay, şöşü, alındıracaq, bu dəfə alındıracaq. Alınmayıb, nə qaracaq, Görək də, görək nə olur. Alo. Fəlakət. Eşdirsənə, cüzgünün qabağında belə dörd bucaq kart var. Üstündə də visa yazılıb. Visa. Visa, visa. Cüzgünün qabağında. Tualetdə yox, Ay, səbət. Oradan götür, düş aşağı baseynə. Hovuzadan, su zad olan yerə. Davay, götür, düş. Şöşü. Sən nətər adamsan? Fəlakət adam kart da birət eləyər. Yox, qoydum cüzgün qabağına, saçımı darayanda. Hə. Dedim ki, üstümdə götürməyim. Dana içi dolu deyə pulla. Oyunda bankomata getmişəm. Aha. Kartın içinə pul qoymaq istəyirəm. O dörd bucaq dəmir şey nədir? Bankomat. Bankomat. Pulu qaytar üstümə ki, kart dolu deyə ala lazım. Nə alıcım sana? Pulu biz başımızdan aşıqlar. Hədi yaxşıdır, nə eşdi veriyərim. Eşdirsə? Gəldin. Gətiriyorum. Eşdirsə, Şəmi. Bu səhərdən pozam birəm, Bakıya zəng eləməliyəm, Bakıya zəng eləməliyəm. Bunu yüklə dana telefonuma, götür bizdən zəng elə. Yüklə dana, yüklə var da, məndə kontur var. Vay Şəmi vay. Mən bizə kartım deyil bu. Sonra söhbət eləyərsən, tanıb kontrol yüklə. Mənim telefonuma yüklə. Beynimi xarab eləyir. Tupoy gədə, nə yüklə? Vay, bu kartı nə günə qoyubsan? Ay Şəmi. E-maildir 98 yüklə, yüklə. Buna bax, gör kartı sıfır nə günə qoyub. Nə üçün bu? Tupoy.
Poygede bankamatın kartıdı bu. Yükle de ben yüklü kontürtlere yükle. Evet, yapın diyorum ben. Sen ne yapalım sana? Ben arama çağıracağım. Dur, ben arama çağıracağım. Ayşe, dur, tezine kaçtın. Dur. Tez, gelinler, gelin. Beli olur, ben beli olur. Burnumuzdan gelir hemşe istirahatimiz. Gel, hadi şuş, gel. Bas. Ay, biri. Biri bas dedi, şöşür. Bağındık bir yavru. Kimin adına daha? O kart sen bana deyirsen ki gah benim kartım. Gah deysen senin adını almışam. Gah deysen böyle kime yapmışsa sağlar. Bizim olmayı pulumuz olur ne? Ayşem tez ol aç. O kart kimin adına da? O kart bilmirsen de Dubai'de İbn El-Şeyh'e almıştım elini. O kart. Elinde kime atmasan sen o kartı? Tutmadacağım ben bizi seni. Felaketli lan, saldı bizi zibine. Gazı bağır. Tez. Size göre baksın herkes güle güle. Maniçi verirsin. Satılmır o. Kalk. Emre'de yukarıya kalk.